Salam El Grup izleyicileri. Yeni torpaq satışa çıxarılır. Gördüyünüz asan xidmətdir. Yekə bina. Onun tam yaxınlığında 500 metr aralıda yerləşir. Yeni torpaq hər tərəfdən bir zabura alınıbdır. Kupçalıdır. Qiyməti 400 yarımın 12 min manatdır. Mən kiminizə satdığı əmlakı, torpağı, obyekti, evi nəyizə varsa bizlərə satışa qoya bilərlər. Bu çəkilişlər hamısı pulsuzdur. Pulsuzdur. Və təcilli kimsə nəsə satarsa hər dəqiqə alıcımız var. Yəni aşağı qiymətə kiməsə təcilli satmaq lazımsa torpağını və yaxud evini, obyektini hər zaman alıcımız var idi. Yəni almağa.